Moskvada RIA Novosti mətbuat evində Rus Pravoslav kilsəsinin yanında fəaliyyət göstərən Fələstin İmdad Cəmiyyətində Suriyada humanitar yardım məsələləri ilə bağlı bir mətbuat konferansı keçirilib. Diqqətinizi bu haqdakı reportaja çəkirəm. Moskva şəhərində RIA Novosti mətbuat evində Rus Pravoslav kilsəsinin nəzdində fəaliyyət göstərən Fələstin İmdad Cəmiyyəti Suriyada yaranmış ağır humanitar yardımla əlaqədar mətbuat konferansı keçirildi. Rusiya Federasiyasının İmperator Pravoslav Fələstin Cəmiyyəti hal-hazırda Rusiyadan Suriya Ərəb Respublikasına humanitar yardım aparan əsas təşkilatdır. Cəmiyyətin məsulları bu il ərzində 6 dəfə Suriyaya səfər edib, ora Rusiya xalqı tərəfindən yığılmış humanitar yardımı çatdırıblar. Pres konferansda giriş sözü humanitar cəmiyyətinin sədr müavini Yelena Agabova dedi. O, Suriyada yaşanan vəziyyəti son zamanın ən ağır humanitar fəlakəti adlandırdı. Axırıncı statistik məlumatlara görə, hal-hazırda Suriyada 6 milyon 500 min insan humanitar yardıma ehtiyacı var. 4 milyon 500 min insan Suriya daxilində, ərazisində döyüşlərin getdiyi məkanları tərk edib, ölkənin başqa bölgələrinə qaçqın düşüblər. 1 milyon 940 min insan başqa ölkələrə qaçmağa məcbur qalıb. Yelena Agabova bu statistik məlumatların əldə olunmasına görə, son zamanlar dünyada Suriya həqiqətlərini çatdıran və oradakı dəhşətli olayların şahidi Müqəddəs Yakov Katolik kilsənin rahibəsi Agnes Mariyaya öz təşəkkürünü bildirdi. Yelena Agabova qeyd etdi ki, rahibə Agnesin dediyinə görə hal-hazırda ən böyük ehtiyac içində tibbi avadanlıq olan təcili yardım maşınlarıdır. Çünki vahabi terroristləri olan qalan təcili yardım maşınlarını məhv edirlər. Daha sonra pres konferansının iştirakçıları qeyd etdilər ki, Suriyada ərzaq mallarının qıtlığı yaranıb. Xüsusən də körpə uşaqlar üçün nəzərdə tutulmuş yeməklər, bu vəziyyətə səbəb isə Qərb dövlətlərinin Suriyaya tətbiq etdiyi maliyyə sanksiyalarıdır. Qərb ölkələri acıqcasına ərzaq mallarına qadağa qoymayıblar, amma dolayısı yollar ilə ərzaqların Suriyaya gəlməsinə manecilik törədirlər. Bununla bərabər məclis iştirakçıları qeyd etdilər ki, əgər Amerika Allah eləməmiş Suriyaya hücum etsə, onda humanitar fəlakət tək Suriyanı deyil, bütün yaxın şərq regionunu bürüyəcək. Konfransa çıxış edənlər qeyd etdilər ki, hal-hazırda Suriyada qaçqın düşmüş 2 milyon insanın düz yarısı uşaqlardır. Bu uşaqların əksəriyyəti 11 yaşından aşağı olan uşaqlardır. Konfransın sonunda bütün iştirakçılar dünya ictimaiyyətinin 3-cü dünya müharibəsinə çevirə biləcək Amerika hərbi hücumlarının qarşısını almağa çağırdı. Və bir daha Suriyada əziyyət çəkən insanların fədakarcasına kömək edən bütün Rusiya vətəndaşlarına təşəkkür etdilər. Xəyal Məzzin, Səhər Beynəlxalq Televiziyası, Moskva.